beynimizdə formalaşıb, mümkündür indi burada oturan cəmiyyətində beynində formalaşsın. Məsələn, filan mövzu var ki, mən illərdə onu istəyirəm, heç Allah vermir. Əllamə Təbatəbayi rəhmətullah ta'ala əleyh, böyük Quran təfsirçisi, o ayənin təfsirində deyir, bu ki Allah buyurur ki, mən istədiklərinizi mütləq müstəcab eləyirəm, dualarınızı mütləq qəbul eləyirəm, qəbul elə eynən bizim düşündüyümüz formada və səpkidə döyür. Bizim bildiyimiz qəbul budur ki, mən Allahdan ev istədim gərək versin, maşın istədim gərək versin, pul istədim gərək versin, iş istədim gərək versin. Əllamə buyurur ki, yox. Allahın qəbulu başqa cür olur bəzən. Bir yolu da bundan ibarətdir. Bizim istədiyimizin əvəzinə öz istədiklərini bizə verir. Ki bu daha yaxşıdır, daha önəmlidir. Məsələn, mən müəyyən maddiyyatı istəyirdim Allahdan. Allah o maddiyyatı mənə vermir. Əvəzində məni bir dənə günahdan saxlayır. Allah o evi mənə vermir. Əvəzində məni bir dənə haramdan saxlayır. Allah o istədiyimi mənə yetirmir dünyəvi və maddi olaraq. Əvəzində mənə əgər gəlsəydi, qarşısını heç kimin ala bilmədiyi bir dənə bəladan qoruyur. Əgər gəlsə Allah tərəfdən bəla, onu ki heç kim qoruya bilməz. Düzdür? Bir dənə Allah qoruya bilər də, Allahdan başqa Allahdan gələnin qabağını heç kim saxlaya bilməz. Allah adi qoşun nümayəndələrini bizə arada göstərir. Görürsən ki, bir dünya, bir bəşər əlində mat qalır. Baxın tarixə, bir çox millətlərin aclıq səbəbi çəyirtkələr olub tarixdə. Elə ki, böyük bir, bunlar ki, dinozaur deyirlər, deyək ki, bunlar böyük bir şeydir, heç kimin gücü çatmırdı. Amma yenə heç kimin gücü çatmırdı. Bütün taxılları yerdilər, bir məmləkət acından qırılırdı. Və bizim hamımızın bildiyimiz məsələlər, alov, su, külək. Heç kim qarşısını ala bilmir. Göndərən də odur, sakitləşdirən də odur. Gücləndirən də odur, zəiflədən də odur. Baxın, Hud əleyhissalamın qovmuna bəla nazil olur. Külək vasitəsilə. İmam Sadiq əleyhissalam o ayələrin təfsirində buyurur ki, Allahu Teala küləklər aləminə əmr elədi ki, yer üzünə Hud peyğəmbərin qovmu tərəfə bir iğnənin ucu qədər külək buraxın. Yəni qapını bir iğnə ucu qədər aralayın ki, o qovm o günə qaldı. Quran deyir ki, külək bunları qaldırırdı səmaya, oradan elə formada çırpırdı ki yerə. Yerə düşdükdə daha tozdan başqa heç nə qalmırdı belə. Toz olub yoxa çıxırdılar. İmam Sadiq əleyhissalam buyurur, Allah küləklərdən ora bir iğnə ucu qədər yönlənməsini istəmişdi. Və qeydim vurur İmam Sadiq əleyhissalam. Buyurur, əgər Allah küləklər aləmindən onda Hud əleyhissalamın dövründə yeryüzünə balaca bir düymə qədər dəli yatsaydı, yer kürəsinin hamısını toza döndərərdi küləklər. Allahın göndərdiyinin qabağında keçsə deyənə bilmir. Özü neyi harda istəyər, çəkər uçunu saxlayar. Neyi də istəməz, buraxar gedər. Baxın İndoneziyaya gələn tsunamiyə, məscid qaldı ortada, hər tərəfi yıldı getdi. Oldu, olmadı. Daha indi şükür Allah 21-ci əsrdə hamısı görüntü ilə onu gördülər. Bugün də hələ durur o görüntülər internetdə, istəsiniz baxa bilərsiniz. Bir dənə məscid, dörd bir tərəfi viran formada, tsunami götürüb aparıbdı. Tsunami də bilirsiniz də nədir də? Okyanın daşmağı elə belə məsələ döyür. Bir dənə çayni qazın üstündə qaynayıb daşanda, üç dənə əlcəyi üst-üstə taxıb götürürsən, dəsmalsız götürə bilmirsən ki, əlin yanar. Okyan daşanda bunun qabağını saxlamaq olmaz ki. Amma məscidə heç nə olmadı, məscidə girənlərə də heç nə olmadı. Allah istədi məscid qalsın da orada. Düzdür, sual çıxa bilər ki, niyə görə, əgər bu məscid müsəlmanlarındırsa,
Niyə bu məscid qaldı? Bu İndoneziyanın əhalisi qırıldı. Yaxşı da oldu da bu qırılmalı əhali idi, qırıldı da. Heçsinə səbəbsiz deyil. Okyan dayanan yerdə daşa bilər. Bir dənə spitska çöpünü insan dəyməsə yerindən, bir külək gəlib tərpətməsə qalacaq, o çürüyənəcən orada. O boyda okyan necə daşa bilər? Bunu səbəblər lazımdır da, onu daşdıran lazımdır da. O İndoneziya cəmaatı, nə olsun məscidləri var idi və adları müsəlman idi. Bilirsiniz də, dünyada ilk diki plajı İndoneziya yaradıb. Budur da müsəlman. Da bunun izah, təfsir, tərcüməyə ehtiyacı yoxdur ki. Elə bilənlər bilir də nədir diki plaj. İndoneziyadan sonra Almanya onu düşünüb ki, aha müsəlmanlar qəşəng bir dənə addım atıblar, biz də eləyək. Təsəvvülü nemes nemesdi, yenə bunu fikirləşməmişdi. İndoneziya fikirləşdi, elədi, abrın apardı müsəlmançılığın, ondan sonra da gəldi nemes elədi. Ona görə də tsunami gəldi, bunları Peyğəmbər buyurur, heç bir ümmətə, hətta mənim öz ümmətimə səbəbsiz bəla gəlməz. Səbəbsiz bəla gəlməz. Sözümüz onda deyil idi. İndi bəziləri deyir ki, ay Allah, o ideyi kaş buralarda da olaydı, hə? Deyir ki, plaj söhbəti. Deyir ki, plajı düşünmək asan deyə, sonra onun dalında fikirləşin, o tsunami söhbətində fikirləşin. Məsələ bu idi, biz addım atmalıyıq və sözümüz buradan gəldi ki, Allah cavab verəndir, amma bəzən bizim istədiyimiz formada vermir, səbəbi də budur ki, bizim bilmədiklərimiz bəlaları, günahları, haramları bizdən saxlayır. Dua-i Kumeldə Həzrət Əl-Əl-Əs-Səlam Allahla bir dənə münacat eləyib, 14 əsirdir onu üstələyən bir münacat forması yoxdur. Bax, 1400 il bundan qabaq Həzrət Əl-Əs-Səlam oturub bir dənə xəlvətdə xurma bağında Allahla danışıb. O danışığı bir dənə danışıq formasında yazılıb, qeyd olunub, çatıb müsəlman ümmətinin əlinə ki, bu günləri heç kim o formada Allahla danışa bilməz, danışa da bilməyəcək. Yəni Allahla danışmağın da mədəniyyət formalarına peçat vurur. O dua-i kümeynin içində olan sözlərdən biri budur. Deyir ki, Allah, nə yaxşı məni zəlalətlərdən qorudun. Baxın, bəzən hətta düşəcəyim zəlalətə düşə bilmədiyimə görə nə eləmişəm? Allaha isyan eləmişəm. Allaha etiraz eləmişəm. Günah dalıcan gedirdim, alınmadı. Oğurluğa gedirdim, alınmadı. Haram dalıcan gedirdim, alınmadı. Yalan danışmağa gedirdim, alınmadı. Nə oldu ya, Allah elə bizə çatanda hər şey quruyur. Hətta Allaha etiraz eləmişdim. Amma xəbərim yox idi. Allah mənim o işimi vurur. Yaxşı mənada vurur. Ki mən harama düşməyim bir bəndə olaraq. Günaha düşməyim bir bəndə olaraq. Hətta bəzən günahlar üçün nəzir eləmişik. Qumarda əli götürmür, nəzir eləyir. Bu sekanı götürsəm, flankəsi də əl tutacağım. Olmur? Olur. Heç kim başını tərpətmir. Oynamamışam, amma bilirəm. Olur. Narkotik satır, deyir, xatavalasız satım qutarım, heç kimə ilişməyim, heç kim də mənə ilişməsin. Nəzir çıxardacağım. Gedəcəm, hətta bəzən filan ocağa nəzir deyir, filan kasıb ailəyə mən kömək edəcəyəm. Haram işlərimiz üçün. Heç bir dəfə demədim Allah, bu sabah mən sübh namazına durğuz, sübh namazından sonra 20 saniyə şükür səcdəsi edəcəyəm sənə. Sonra gəlib deyirəm, mən 10 gündür sübh namazda niyə dura bilmirəm? Adam sübh namazına ki, Allah durğuzar onu, adam özü dura bilməz ki. Allah ki, adamı götürər sübh namazına durğuza, gərək adam ondan sonra bir başın qoya, deyə Allah, çox sağ ol, bugün məni xəcalət deyiləmədin öz qabağında. Bir dənə oruç tutar, axşam iftara açandan sonra deyər Allah, sənə şükür, bugün məni utandırmadın qabağında, axşama can özümü saxlaya bildin. Hər şeyə nəzir, hər şeyə müəyyən vədələr və sözlər, amma lazım olan yerlərin heç birində bunlar yoxdurlar.
Lazım olanların heç birinde bunlar yoktular. Hele ne işim var benim, her yüzü bilir. Sözümüz arda kalmıştı. Çok kulağa çıktım diyesen. Sözümüz buydu ki nefsimizi paçeleyek. Nefsimizi paçelesek hamısı bunun içindedir. Dünya da bunun içindedir. Ahiret de bunun içindedir. Ve tabii ki nefsi paçlaştırmak için insan oturup Allah'tan buyruq, böyüklerimiz demiş, ağzıma quyruq deyip gözləməməlidir. İnsan addım atmalıdır, insan çalışmalıdır, insan insanlığın, bəndəçiliyin və öz kiçiliyin göstərməlidir.